Şəkidə Xan Sarayı dağılır. Bəli, illər öncə bu başlığı əks etdirən bir video sujet hazırlamışdım. Sənədli film dəsti xəttində olan bu videomu Azərbaycan türkçəsində deyil, Anadolu türkçəsində çəkmişdim ki, bəlkə lazımi yerlər lazımi şəkildə diqqət kəsilər. Size bugün kendi köyümde olan bir sarayın ufak bir hikayesini anlatacağım. Şu anki halini göstereceğim size. Aslında şu anki hali içler acısı bir durum. Niyetim o ki bir şekilde restore ettirmek. Maalesef şu an restoresiz halde ve gittikçe tamamen dağılarak yok olup gidiyor. Yani 100 seneyi aşkın bir yapı. Mimari Fransız. Şu anki olduğum yer Azerbaycan Şeki Taşyüz köyü. Kendimin de yaşadığı köy. Bakalım birileri ortaya çıkıp bunun için kolları sıvayacak. Ancaq təəssüflər olsun ki, bu fayda vermədi. Ədilxan Sarayının olduğu kənddə məskunlaşan birisi olaraq bu tarixi abidənin günbəgün çöküşünə şahid olmaq yaşamış olduğumuz başqa bir repressiya örnəyidir. Bir tədqiqatçı jurnalist olaraq mız qoyanların deyil, iz qoyanların şüarının rəhbərliyi ilə zülmü əngəlləmək üçün işə qoyuldu. Ədilxanın varislərini tanıyan və bu haqda bir xeyli məlumatı olan Bəxtiyar Vahabzadənin qədim dostu və onun ev muzeyinin rəhbəri, mənim də dostum və böyüyüm olan Elşən Zəkəriyyə bəyli ilə tanışdı. Tanışlığımız kitabxanada başladı, muzeydə davam etdi və hər fürsətdə keçmişə dair məlumatları sağlam yollardan və sağlam əqidəli bir ziyalıdan almağın keyfini yaşayırdım. Ədilxanın haqqında ən ətraflı məlumatı da Elşən müəllimdən əldə etdim. İndi sizə 2 video fraqment izlədəcəm. Birisi 29 may 2026-cı il tarixli görüşümüzdə Ədilxanın ailəsi haqqında şəxsimin aldığı müsahibə, digəri isə Kanal S-in Gəncədə 2025-ci ilin 17 iyun tarixində gerçəkləşdirdiyi müsahibə. Elşən müəllimin müsahibə aldığı şəxs Ədilxanın nəvəsi Vaqif Yelisuyskidir və Vaqif bəyin babasının mülkü ilə əlaqədar çox önəmli bir çağırışı da var. Buyurun, dinləyək. Taşyüz kəndində 2 mərtəbəli ev var. Onu veriblər Kənd Təsərrüfat Nazirliyinə. Mən getmişim orada, məndə video var. Mən indi müraciət edəcəm. Onu çox pis gündədir. Biz onu götürmək istəmirik, biz onu almaq istəmirik. Siz deyirdiniz internat. İnternat mı olar? İdman sarayı mı olar? Nəsə də olar, yəni olsun. Bir dənə də müəndə, bir nəfər də orada oturar, bir otaq götürər, bir muzeyi kimi. Şəkilləri, nə bilim, qəbəsi, nə bilim, Taşyüz kəndində. İstəyirəm, Taşyüzdəki ev olsun yetimin, olsun hansısa da, yəni, mənə lazım deyil, mən gedib orada yaşası deyiləm, mən onu özümə də eləmirəm. Qoy o camanəmlə bağçamı eləyərlər, uşaq evimi eləyərlər. Həm də Daşoğuz kəndi Şəkinin ən tarixi qədim yurt yerlərindəndir. Elə Dışoğuz elləri gedir. O Dışoğuz ellərində ən gözəl yerdə tikilib babanızın mülkü. Ədilxanın mülkü ən gözəl bir yerdədir. Həm də gözəl memarlıq abidəsidir. Siz deyən kimi, amma o binanın nə qədər sökülsə də, baxımsız olsa da gözəlliyi qalır hələ. Orada bərpa işləri eləmək olar. Belə bir söhbət də var ki, Şəkidə. O vaxtı adət-ənənəyə görə toya gec gələn dəvətliləri cərmə eləyərdilər. Nəsə orada münasib bir cərmə kəsərdilər. Şəkinin Başköynük kəndində hörmətli bir bəy ailəsinə Ədilxanı da qonaq çağırırlar. Ədilxanı tanımaz, toy bəyi cərmə eləyər. Orada ağsaqqallar hamısı narazı eləyərlər ki, axı bu xandır. Bunda Ədilxan eşidər, deyər bu toyun xanı odur. Nə istəsə cərmə eləsin. Yəni bu qədər xalqa qarışan, xalqı sevən, xalqın yaddaşlarında yaşayan və nəsildən nəsilə o yaddaşlar nə yaxşı ki ötürülür. Elə mən də çoxdan istəyirdim ki, o nəslin nümayəndəsi ilə bir görüşüm. Görüşümüz gözəl bir yerdədir, Xan bağında. Çox tarixi bir məkandadır. Burada Cumhuriyyət qurulanda da bu yaxınlarda elan olunub. İlk xanımız Danyal Sultanlardan Türkiyədə olan qohumları olur. Onu alır gətirir.
Onu alır gətirir. Bir oğlu olur, bir kızı. Kızının adı məncə Zeynəb olur. Ama bu paşa kızı olur. Diyor ki, ben bilmirəm, xana gəlmişəm, yoxsa Mehdərə. Axı orada Daşüz Atçılıq Sovxozu var da, ora gəlirəm. Bu da Atçılıq Akademiyasını Sankt-Peterburg'da oxuyur. Ədilxan İlisuyist. Sankt-Peterburg'da oxuyub, cins atlar, Qarabağ hamısını o yetişdirir. İndi də o yetişdirir atların nəsli kəsilməyir. Dolanma olar. Bir elə məni Qaradənizdən, Fotidən yola sal, mən gedim atamın mülkünə. Minirlər faytona, oğlu, kızı Zeynəb özü. Ayrılanda oğlu gedir anası ilə. Amma əvvəl belə fikir var ki, Zeynəb gedir. Atası səsini çıxart. Kızı da qalır Ədilxan. Zeynəb. O gedir orada anası ilə yaşayır, deyir, başa düşdüm oğul, belə eləməliydim. Orada ana namusunu sən qoruyacasan, burada da kız mənim himayəmdə olacaq. Amma kız anasını o kadar istəyirdi ki, axırda ürəyi patladı, öldü 3 ay. Kız yaşaya bilmədi. İkinci dəfə evləndi. İkinci dəfə hardan evləndi? Ulu babaları Gəncə xanımla həmişə evlənirdi, Cavad xanlardan. Bu da getdi, Ziyad oğullarından Bilqeyis xanımı aldı. Bilqeyis xanım çox kübar, çox gözəl bir qadın idi. Çox gözəl xanımı oldu Ədilxanın. Ədilxanı mən özüm də görmüşəm. O Qoxmuq kəndində dostu var idi, onlara qonaq gəlmişdi. Qapı açıq idi, hamı baxırdı, dedilər Ədilxan. Çox sadə, çox savadlı, çox elmli bir adam idi. Məncə 4 uşağı oldu. Amma Tiflisdə icazə verdilər yaşamaq. Şəkiyə qonaq kimi gəldi, getdi. Həmin Daşüzdəki binası haqqında mən verilişləri hazırlamışam, amma indi ora son dövrlərini yaşayır. O əzəmətli bina, qalaya oxşayan, kərpiklərdən tikilən bina uçub, tökülür. Amma Ədilxanın belə bir sevgisində də sadiqlığı var idi. O dəfn eləməliydiler Xan qəbristanlığında. Xan məscidinin arxasında. Dedi, yox, mən İmamzadada dəfn olunacam, Gəncədə. Buna görə ki, Bilqeyis xanımı tək qoya bilmərəm o. Məni onun yanında dəfn edəsən. Bu da sevginin qüdrətidir ki, öz xan nəslini qoyub, gedib öz xanımını. Çünki onların sevgisi də mükəmməl idi. Çox çubar ailə idi, çox çubar idilər. Amma Tiflis həyatında da çox 17 binası qalıb deyilənə görə Tiflisdə. Ümumiyyətlə Tiflisin yarısı Şəkiyə məxsusdur. Şəfiq Axundovanın əmisinin də orada nə qədər mülkləri var idi. Süleyman bəyin mülkləri var idi. Məmməd Sadıq Əliyevin mülkləri var idi. Milli şuurun sahibi insanlar iki izin ardında olarlar. Bir, milli şuur sahibi marifçi, ziyalı atalarının, iki, o ataların yoluna çıxan düşmanların. Həyatımız boyu bir ayağımız xeyir, o birisi şər izində olub. İkisi də izdir. Birisi bizim biz olmağımızı xatırladan ata izidir. O biri düşmanı hər daim dümdüz etmək üçün gərəkən izdir. Birisi xeyir, digəri şərdir. Şərrin şər əməllərindən qorunmaq üçün onun hansı istiqamətə doğru getdiyini bilmək milli namus məsələsidir. Bizlər hər iki izin də peşindəyik. Yararı olan izləri baş tacı etmək, zərərli olanları isə ayaq altı etmək də milli namus borcumuzdur. Dininizi her zaman diri tutun. Sizi ondan başka koruyacak hiçbir şeyiniz yoktur. Kin, doğru hedefe yönlendirildiğinde en müqəddəs koruyucu silahtır.